Sosi sponsor Bizon Energy, sponsor ID Parfümeri, FAV Avtomobilleri, Teşkilatı Desteği Kasap Döner. Gagan işi düzüb koşub, pat elə belə maşın deyil. Gagan bir dənə benzin tökülsürür, bir də vaxtı gələndə yağın dəyişirəm. Şu, narahat olma. Çeyl uyu. Buy. Deyan. Ne olur be? Olmaz. Ne tər yan olmaz he? Sən yoxlayacaq sonra. Mənim üstümü yoxlayasın, sən də. Aa, mən də. Bunlara bax. Hə, mən sizi axrana götürmüşəm ki, mənim üstümə gələnin üstünü yoxlayın. Mənim yox. Bunlara bax, hə. Biz bugündən manafın axranıyıq da, sənin axranı deyilik. Manafın axranasısan? Hə. Sən də. Aa, hə, mən də. Dağıl dünya, dağıl. Bunları axrana dünyasına gətirən mən, 5 manata məni satıb gedib manafını iş görürəm. Hə, 5 manat da öyle, çoxdur. Çoxdur? Hə, çoxdur. Hə, çoxdur da, siz də məntiqlə düz deyirsiniz. Onda yoxlayın. Qıdıqlamayın da. Qıdıqlamayın, qurban olum. Qurbanım qıdıqlamayın. Gərək özümü bu gündən yoxladım, xoşuma gəldi. Aralaş, sosial məsafə. Siz nə, mən başqa cür söhbət edirəm, darıxmayın. Hə, sizdən 1000 dəfə demişəm ki, uzatmayın. Başa düşsən, uzatmayın. Vaxtında başlayın, vaxtında da qurtarın. Başa düşdün? Buy. Adam verib başlamaq nervi çat eləyirlər burada. Qətərsən, qurban olum, keyfin əf alın. Sağ ol, sən Allah üzr istəyirəm, bunlara görə sən Allah bağışla. Sən bunları çıxardın, rahat danışaq. Yo, bunlar olanda rahat danışaq. Yo, bunları demirəm, əynindəkiləri deyim, çıxardın, rahat danışaq. Yo, elə belə rahat. Sağ qurban olaram. Sağ ol, buraya oradan. Malaf Ağayev müəllim, bəli. Səni açığı çoxdan da arzulayıram gələsən burada. Baxıram bu internetdə, televizorda, zadda baxıram sənin söhbətlərə. Maşallah geyim keçim də deyən bahalı geyimsən, brenddir. Hə, hə. Baxım sağda, qurban olum. Oy, maşallah, bahalıdan da bu. Bu metronun altında kitaylar satır, ondan da olmaq. Sən dedin başqalardır, mən başqaları de. Kimdir, adın denə ma. Adın denə başlayan kim partladaq. Adın denə. Vasim Məhərrəmini deyirsən, denə partladaq. Yox, var. Yaz yuxarı, deyirəm ki, məni Vasim Məhərrəmliyi ilə dəyişik salmaq istəyir. Hə, Vasim ondan da bahalı saat var. 20 manatlıq vurur da, o düz deyir. Məndən bahadır. Neçə gəlsəm ondan 25-30 olardı. Ondan ondan. Neçə gəlsə bahalıdır. Əsas o da onu palçıq elədik. Manaf Ağaya müəllim, sən bilirsən ki, mən sənin xətrini çox istəyirəm. Sən torpaqsan. Bəli, sən torpaqsan, bilirsən də nə deyirəm. Bəli, də biz yerliyik, mən çox istəyirəm. Gözümə bax. Tutun da söhbəti. Aysa. İndi səni neçə vaxt axtarıram ki, bu sualı verim. Bunun verişə dəxli yoxdur ha. Prosto vermək istəyirəm sualı ki, sən bu efirə çıxanda rəhli-rəhli pencəklər zad geyinirsən ha. Hə. Sən onu geyinməklə hansı subliminal mesaj ötürürsən? Vallah mesajı bilmirəm, amma subliminal mesaj. Subliminal heç bilmirəm nə deməkdir. Subliminal heç bilmirəm nə deməkdir. Həsrində bilmirəm. Hə, bilmirsən o nə deməkdir? Açığı bunu məndə bilmirəm nə deməkdir. Uşaqlardan eşitmişdim də. Deyəsən bu altdan nəsə söz ötürmək deməkdir. Başa düşdün o nə? Ola bilər. Mən də eşitdim. Nədir məqsədin nədir? Bu rəhli-rəhli geyinməkdə sənin məqsədin nədir? İstəyirəm ki fərqli olsun. Çünki müğənnidir də. Sarı da geyinər, qırmızı da geyinər ki fərqli olsun. O da biraz qabaqlar olub, indi biraz azaltmışam. Yəni nə ilə bağlıdır azaltmağı? Cavan olanda istəyirsən gəl. Şikayət eləyirlər sənə çoxlu. Şikayət elə bilər. Da indi həmişə yox, az-az olar. Sən altdan üstdən geyinən adamsan, ona görə dedim bunu soruşum. Hə, soruşdum mən də dedim. Ən çox hansı rəngə üstünlük versən Manaf Ağayev müəllim? Qara ağ. İnansan, mən səni bir 10-15 il televizorda izləyirəm, bir də əynində qara ağ paltar görməmişəm. Deyirsən ağzına gələn deyirsən, eyb yox, inanmaqda problem yoxdur. Ağzına gələn sən danışırsan, amma mənlə danışsan, biraz ehtiyatlı ol. Yox, sağ mən deyim ki, Manaf Ağayev müəllim, mən sənin xətrini çox istəyirəm. Bu heç öz yerində. Amma İndi bir başqa bir məsələ var da. Bu verişə gəldinsə, əslində gərək gəlməyəydin. Yox, əgər gəlmisənsə, burada qaqan qanunları keçir. Yəni burada başqa söhbət eləmə. Hələ bax. Qaqan da qanunları indi birazdan keçəcək. Yox, yığışdır, əli yığışdır. Bura qurban olum. Bura sənin bağın deyil, bura mənim verişimdir. Burada belə-belə şeylər yox. Yox, elə mənim bağım kimi də bir yerdir. Sağ qurban olaram. Başa düşdün? Başqa söhbət eləmə. Bax elə. Manaf Ağayev müəllim, bu səndə də var, bir paltarı bir dəfə geyinirsən efirə, ikinci dəfə deyirsən ki, yox, ayıf deyim, mən manafam, belə şey yox orada səndə. Yox, manaflıq kimi yox, bir iki dənə verişə geyinən sonra ki, istəyirsən ki, bir il, 5-6 ay vaxt bıraxasan ki, biraz bilinməsin də. İndi dalbadan təkrar da verirlər, şəkil çəkib paylaşsan, görürsən ki, elə eyni paltarlardır, ona görə adam istəmir. Hə, mən sənə sual verdim, yadından çıxdı. Sən mənə dedin ki, bir paltarı iki dəfə geyinirsən, mən dedim o sözü. Yox, mən sənə dedim, sən də mənə cavab ver. Hə, sən nəyə görə soruşurdun Manaf Ağayev? Sən dəli olmamısan? Elə sözü dəzəm. Yox, deyirəm axı, mənə sual verməyəm. Sən elə səhv eləməzsin.
Nə yapırsan da maraqlıdır manafağaya müəllim. Yəni paltarı gündə birini alsan da maşallah görürəm brend geyinirsən də. Metronun altında paltar qoymamısan, sənə qurban olum. Hə, ordakı adam sprintdə axı. Hə, brenddir də sən oradan geyinirsən. Sonra bunları nə qayırsan? Bu yığırsan elə qardırofda qalır? Yox, qalmır, indi verirəm də. Sən kimi dostlarıma verirəm. Sağ qurban olaram. Ay sağ ol. Öz qohumlarımız var, bacım uşağı var, qardaşım uşağı, dostlarımdan birdən lap yaxın olduqlarımdan olanlara verirəm də. Yəni ya kim qəbul edirsə yaxınlarımdan verirəm. Gözəl insansan, maşallah. Gözəl insansan. Allah kömək. Bu səhmin o paltarlardan yığar. Sən birer, əynim olan geyinib partladaram, qalanı da sataram da. Qurban mısın? Sən qurban olam. Qurban. Orada bir sual vardı, bu hərəkətə görə o sualı çıxardıram. Çıxar, çıxar. Vura orada. Manaf Ağayev müəllim. Ümumiyyətlə maraqlıdır ki, bu tamaşaçılar da soruşur məndən. Dedim soruşaram manafdan. Bu ən bahalı pencəyin qiyməti nə qədərdir? Düzün danış, xahiş edirəm, qurban olaram sən. Düzün deyəcəm, mənim tək pencəkdən gedirsə. Kostum 2000-dən yuxarı olmayıb. Yəni 1800 olub, 1500 olub, 2000 olub. 2000-dən yuxarı mənim kostum olmayıb. Sən 2000-lik kostum geyinsən? Geyinirəm. Yəni yalandan bu yarı zarafat, yarı gerçək durum deyim ki, 5000-ə kostum almışam, yalançı olaram. 2000-də çoxdur axı. Qulaq as, mən o 2000-ə 4 dənə kostum alaram. 2 dənə ayaqqabı alaram dəst. Yox, sən manaf Ağayev deyilsən, sən hələ 2000-dən 8-ini də ala bilərsən. Hələ qulaq as, hələ 4 dənə köynəyi alaram, maşına polunu bax, benzin vuraram, qalana da uşaqlara qonaqlıq verirəm. Bu nə gen əlməkdir? Kimlə pencək geyinirsən, kostyum geyinirsən sən? Dedim mən mənəm də, mən geyinməliyəm. Sana qurban olaram, sana qurban olaram. Görə bu nətər partladı və? Eyb yox, indi qoy sənə bir dənə sual verəcəm. Məndə olan dalini xəbərlərə görə sən maşın xəstəsisən. Sən neçə dənə maşının var ümumiyyətcə? Oğlanlarımın hərəsinin biri maşını var, 2 dənə də mənim maşınım var. 2 dənə də sənin maşının var da. 4-5 dənə var da sənin qurban olum. Yox da indi onun yəyləri var da, evlatlarım sürürdü. Mən açığı maşın kolleksiyaya gördüm səni. Özümə maşınları almışam, buna bax qurban olum sən. Bax, bunlar elə-belə gəlməsin, neysə. Bunu hər gün xalçanın üstündə, bax, sürürəm o başa, başa qurdum, öldürürəm də, başa üstün. Bə, bu mənim yaşam tərzim də, başa üstün. Həla yaşayırsın. Bax, favdır, fav. Qaqanın favı var, özümdə favoritidir bu. Lazım olsa qaqan denən sana düşsün, qoşsun, bir dənəsini alasan, başa üstün. Mütləq, dəyişəcəm onu bundan sən. Hə, sənə qurban olaram. Manaf Ağayev müəllim, ümumiyyətcə bu toy deyəndə, əlbəttə ki, insanın yadına birinci Manaf Ağayev düşür də. Sən axı toylar kralsan. Tutdun söhbəti. Tutdum. Mənə maraqlıdır ki, bax, sənə toy gələndə, qiymətdə razılaşmayanda o toyu ən çox kimi ötürürsən. Deyirsən ki, yox, gedin onu verin filan kəsə. O gedib oxuyar, mənim qiymətim deyil. Amma düzün danış, qurban olun. Çünki bunun cavabını bilirəm, deyərəm burdan. Bax, biləsən. Bax, bilirəm məni danışdırma Manaf Ağayev müəllim. Denə. Əli Kirəm. Əli Kirəm Bayramova ötürürsən. Özü palçıq elədi. Ey, yox, qurban olun. Yaxşıdır. Buraya oradan. Mən açığı başqa az eşitmişdim də, indi eybi yoxdur, 50 gram dolar, eybi yox. İndi, Manaf Ağayev müəllim, mənə maraqlıdır ki, sən bu əsəbləşəndə eləyəndə qışqırırsan, yoxsa pıçıltı ilə əsəbləşsən, nətər eləyirsən onu sən? Bax, elə bir ki, fəlakət səni əsəbləşdirib, axşam da 2 dənə toyum var, eşitmişəm, xəbərim var, sən bir gündə 2 dənə pütöv toya girirsən. Sən el oğlansan, Manaf Ağayev el oğlandır. Vuraya oğlan! Bax, nə tər eləyirsən, əsəbləşəndə qışqırırsan, yoxsa pısıltı ilə danışırsan? Pısıltı ilə danışıram. Pısıltı ilə əsəbləşsən də? Bəli. Qərib adamsan, sənə qurban olaram. Bəs elə olur da, müğənni elə olmalıdır. Qışqırsa da həm oxu, həm qışqır, o toy necə oxumaq olar? Toy qabağı yumurta zad içirsən toya getmək üçün. Deyir, səs açır da o. Yumurta ilə səs açılsa, elə onda hamı yumurta içər. Düz, hamı müğənni olar da, hamı Manaf Ağayev olar da. Bəli, bəli. Düz deyir, həm də mərdinlə düz deyir. Sən Allah, məndən narahatçılığın yoxdur. Qəti. Denən özümü danlayım, abba. Belə şey varsa denən özümü. Sən mənim elimsən, sən mənim kətçimsən, mən səndən incimərəm. Səndən qorxuram. Hələ ki, özünü yaxşı aparırsan. Yox, bu sualı versəm, üstümə bütün torpaq gələcək, bunu verəm mənə. Yaxşı yadıma düşdü, Manaf Ağayev müəllim. Sən özün bilirsən, məndə ancaq doğru xəbərlərdir. Yəni, mən o bəzi saytlar var, reyting tutmaq üçün cırıqlayırlar özlərin ki, ay, Manaf belə elədi, Manaf elədi. Məndə elə şey yoxdur. Nədir, onu deyəcəm, faktlarla. Bax, Manaf Ağayev müəllim, sən bu şəkildə kimi əl tutmuşsan, bilmək istəyirəm. Bax, bu sənin əlindir. Çəkəm bunu, ağız ayrı. Vasif Məhərəmli. Vasif Məhərəmli, sənətə gətirən vaxtlarındır. Bəli, bəli. Sən gətirmişsən sənətə. Yaz, yuxarı yaz ki, Manaf Ağayev deyir ki, Vasif Məhərəmli sənətə mən gətirmişəm. Yaz. Kimdir də palçıq oldu, neyib yox. Evdən çölə çıxma, sənə qurban olaraq. Burada da birinə əl vermişsən. Bu kimdir qurban olsun? Aa, üzükdən bilinir ki, ədalət şükür o. Üzükdən bilinir, ədalət şükür o. Bahalı üzükdür. Görmüsən bahalı üzük, samballı əl. Nə əl vermişdin ona, nəyə görə idi bu? Nə söhbət idi? Ki, bax, satmışdın, nağarmışdın, maşının behin vermişdin. Yox, təzə maşın almışdı, təbrik edirdim. Sonra burada bir adama da əl qaldımsan. Bu kimdir? Ha, onu mən demə. Denən, faktı denən, denən, qurban olum. Deməsən mən onu da çıxardacam, bunu deyəcəm orada. Denən, bu kimdir, buna əl qaldırmısan? Yox, demərəm onu. Qorxursan demirsən? Yox, mən bilirsən qorxan da öylə. Adın denən də qorxan. Şo biznesdən deyil, yox. Kimdir bu? Zamiq Hüseynov.
yoxdur, kimdir bu? Elton'dur, yox, kimdir? Yox, Əzamə, onlar mənim qardaşlarımdır. Həfsə, başa düşdüm. Mən bilsən də bu sosial şəbəkənin manyakıyam da. Başa düşdün. Yəni mən olmasam mən inanmıram ki bu sosial şəbəkə bu dərəcədə olar. Mən onu tutmuşam ha, başa düşürsən. Sən də ümumiyyətlə görürəm ki bu Instagramda aktivsən. Qəşəng şirin-şirin şəkillər qoyursan. Askıda azadda o pozaları tutmuşam ha, belə durmaqsa. Rəhli köynəklər zatlar qəşəngdir. İndi maraqlıdır ha, cəmaata da maraqlı ki Manaf Ağayev müəllim gündə neçə saat Instagramda olur? Cavab ver. Mənim canım üçün mən Instagramda zadda olmuram. Düz işlədənim var. Gündə 2 dənə şəkil, bir tezdən bir axşam mənli mənsiz qoyur. Mən ətər bütün şəkillərin altında görürəm like qoyursan. Onu kim qoyur? Mən qoyuram. Hə, tanıdın, tanımadın şəkilin altına like qoyur. Təbii ki, kimisi izləyirəm, so çıxır da qabağıma. Hə, izlədikləri də görmüşəm. Ha, görmüşəm. Xariciləri zadı bir olsun adı izləyirsən. Tutmuşam, sağ qurban olaram, tutmuşam səni. Manaf ağa müəllim, bu sənə direktdə bilirəm də yazırlar eləyirlər. Bunlara cavab verirsən bu fanatlara, yoxsa elə cavab vermirsən? Yox, onları oxusam gərək hamısına cavab verəsən. Heç birinə cavab vermirsən, ha? Bax, onların hamısını yığcam burdan nə deyə bilər? Ay gələ, ağız ayırıq, Manaf ağa yaxından çək. O fanatlara bir dənə cavab ver, görüm nə cavab verəcək. Mən o fanatlara deyirəm ki, məni izlədikləri üçün, məni bəyəndikləri üçün mən hamısının qarşısında baş əyirəm, öpürəm, bağrıma basıram. Amma məndən heç nə gözləməsinlər də, çünki onu birinə yazıb, birinə yazmayanda hörmətsizlik olur. O da 500, 400, 300, mən bunun hamısını oxuyub onlara elə vaxtım yox. Mən bunu elə belə sual verməmişdim ha. İndi sizdən xahiş eləyirəm. Kimə əgər Manaf Ağayev direktdə cavab veribsə, onu skrin eləyin, göndərin mənə, verəcəm efirə, yaxşı? Verəcəm efirə, onu bir avr eləyəcəm, qurban olun, vur ayın oradan. Sən nə tərdin Manaf Ağayev müəllim? Mən verilişdə bunları eləməliyəm, reyting xatirini eləməliyəm. Ver muskanı ver, alqışlar ver. Qaqan sahib dənə bizon versin. Görürəm həyəcanlısan, yaman həyəcanlısan. Narahat olmayın, özün kim ol? Mən həyəcanlıyam. Onsuz da yəni bu sualları verəcəm mən. Manaf Ağayev müəllim, maya yenə bir dənə dalını xəbər gəldi. Mən onu fikirləşdim, deyim, deməyim, deyim, deməyim. Sonra dedim, sən fəlakətsən, deməlisən bunu. Başa düşdün, gəlibsə deməliyəm. Amma bax ha. Yox, bax deyəndəki qurban olum. Mən heç kimdən qorxmuram, hamıya hörmət eləyirəm. Başa düşdün? Məndən də qorxmuram. Sana da hörmət eləyirəm, qurban olaram sənə. Baxacam, baxacam, sualından beləcə. Bizonu içsən, qurban olaram. Deməli, Manaf Ağayev müəllim, sən bilirəm də bu toylara gedəndə qəşəng geyinib keçirirsən rəhli-rəhlidə. Ekskluziv pencəklər geyinirsən. Özü də deyirsən ki, bu pencəkdən başqa bir adam da olmasın. Ha, nə qədərdir pulun sahib verəcəm. Deməli bir dəfə bahalı toya gedəndə bir dənə ekskluziv pencək geyindirmisən. Tuxudan zaddan vurmusan, iydədən zaddan, saçı zadı jelemeli getmisən toya girmisən, görmüsən ki, həmin kostyumdan, həmin pencəkdən biri geyinib. Gördüm səs restoranlarında həmin mən titidim kostyumla. Həmin pencəkdən onda da var. Hə, onda da var. Deyir, onu çıxardıb bu kuxunada nə tər ağzağa gələn demisən sonra. Deyir, həmən gündən sənəti bıraxıb bu adam. Olub elə ki. Yox, sənəti bıraxmadı. Elat usta kostyum titirdi, təzə parça gəlmişdi. Titirdim bundan tək, qardaşım oğlunun toyudur da, ora geyinim. İndi bu da təzə gəlib də, dedim, heç kimdə olmaz. Tez bu da buna satıb, Vasif bir dənə titirib bundan. Məhərrəmli. Hə, hə. Mən də toya gəldim, girdim kostyumdan, sən demişdi, uzad vurulub ki, yəni heç kimdə yoxdur da, mən geymişəm. Çünki təzə gəlib. Girdim içəri, bu da bizim dostumuz Cavid olub. Gördüm səs restoranlarında, dilxor olub. Dedim mən Cavid, bu hardan alıbsan, bunu hardan şeylemişsin? Dedim, titimişəm, gördüm skromla danışır. Belə, akazvasıya bu oyundur. Bə? Vasifə deyib ki, onu bir bu günləri mənə xeyrə verir ki, bundan heç kimdə olmayacaq. Dedim, mən geyinim, oturum, özü aparatın da alındı. Gəldim, dedim ki, Cavid, bura gəl, gəldi. Dedim, tez bu kostümü çıxardırsan. Ağır söz demirsən, nəsə? Hə, dayı da indi o efirə getməsən. Ağır dedim, çıxartmalısan, nəysə oraya, yox, yox, mən şey eləyirəm, 200 manat pul verdim, dedim, onu geyinmə, mən bunu geyinim, qutarım, sonra geyinirsən. Səhərisi eşitmişəm ki, Vasif zəng eləyib, ölüb gülməkdən ki, bəs belə-belə eləmişdik, belə bir şey olubdur. Olub, mən eşitmişəm, 200 manat zat verməmsən, sən onu elə döyüb qovalamsan. Yox, da efirdə, olmuyor belə şey. Efirdə dedim, yox, ya dostum. Manaf Ağayev müəllim, məndən faktla danış, olub olmuyor. Faktla danışam, bizim dost, ha, dostumuzdur. İndi gətirin onu bura, onu mən qorxmaya ürəkli. Yo, gəl bura, bura gəl. Ağız ayırıq, gəl bura. Ara məsafə vətəndaş. Qorxma, sən fəlakətin yanındasan. Lazım olar qaqan sənin. Amma kişi kimidir. Xahiş edirəm, qarışma da, qurban olum. Ala bu mikrofonu ala. Yəni bunu istəyirəm, bu biraz apasın. Apasın. Ayağı zadı qaldır. Qaldır ayağı. Ay, sağ ol. İndi bax sənə deyirəm, heç nədən qorxmaq lazımdır. Sənin işin burada hazırdır. Tarç ala bilsən, bazarsan tarçsan. Yox, yox. Öyrədəcəm, narahat olma. Görürsən, ansambl yaradıb qaqa. Düzün mə danış. O söhbət nətər olub? Düz danış da. Manaf müəllim necə deyil? Elə. Nətərdir? Yəni də nətər dedi ki, Manaf. Gülməyə mən səninlə ciddi danışıram. Bura ciddi verişdir. Danış görüm nətər olub. Deyir də nətər olub elə. Manaf müəllimlə danışdıq ki, Manaf müəllim o pencəyi toya geyinəcək. Bəs mən də onu götürüm, gedim həmin toya. Nə qədər olub? Pul nə qədər olub? 150 olmuyor orada. 150 manat. 200 olub. 150 olsa nə olacaq? Yox, bir dəqiqə xahiş edirəm. Bu söhbət
mənim söhbətimdir, manav. Səndən çıxdı bu söhbət. Bu söhbət səndən çıxdı, qurban olaram. Bir dəqiqə. Yox, yox, sıxma da. Xahiş edirəm, bir dəqiqə. Bizim söhbətə sən qarışma. Yaxşı, Vasif deyib, Vasif deyib. Sənə olub, çıxar mənim bu. Çıxar mənim bu. Manav, bax sənə bilirsən böyük hörmətim var. Bunu bir də sənin yanında görsəm məndən inciməz. Yox, yox, elə pencəyindən sonra qurtarmışıq. Elə onu. Yığışdır, vur oradan bir dənə, vur. Yağlı elə. Buna bax. Bilirsən nə tərdim, Alaf ağayın müəllim? Mən səni bura çağırmaqda əsas məqsədim nədir? Çünki sənin haqqında bu şov biznesdə çox şayələr danışırlar. Mən də səni tanıyıram, bax. Sən gözəl insansan, sən ürəyi açıq insansan. Tank, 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 lələm. Xəbərim var da bu söhbətlərdən. Keçən dəfə Ədalət Şükürovu görmüşəm. Mənə deyir ki, nə var, nə yox, ay fəlakət, keyfin əhvalın. Dedim, ay, yaxşıyam, qurban olum, yaxşıyam. Dedi, təzə maşın almışam. Dedim, ay, deyəm də, Ədalət, qurban olum. Mən sadəcə soruşdum, maşın almışam. Qayıtdım, ay, dedi ki, məni qonaq çağır verir. Dedim, ay, çağıracağam, bu həftə Manaf Ağayevdir qonağım. Gördüm sifətin turşutdu. Ha. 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 Tezmayə Ədalət, öz aramızda qalsın. Bilirsən ki, fəlakətə söz dedin. Çox qaldı, ha. Bu nədir sifətin niyə turşudursan? Deyir, bezmişəm, ay fəlakət. Deyirəm, nə olub? Deyir, bu Manaf Ağayev hər gün axşam yığır ki, gəl bizim bağa, yeyib içmək verəcəm. Deyir, qəşəng quzu kababı eləyir. Bütün nemətlərdən düzür eləyir. Sağ olsun, yeyir, içirik. Axırda çıxanda deyir bizdən şot istəyir. Bu nə söhbətdir? Ədalət həyatı boyu sözlənməz. Ümumiyyətlə heç kim deyənməz. Ədalətdən şifap şey belə şey. Başa düşmədim. Mən burada yalan danışıram. Yoxsa indi bilmirəm yalan danışsan düzdür. Yalan danışsan deyəcək. Əli yığışdır, qurban olum. Sənə deyirəm əli yığışdır məndə. Yalan danışsan deyəcək. Yığım da sən ədalətsiz. Ya sən yığ ya mən yığım. Mən dediyim sözün arxasındayam. Mən bilirəm ki bu söhbət olub. Şübhəm olsaydı mən yığardım. İndi yaxşı, mən ədaləti yığsam sən o sözü ona deyə bilərsən. Mən kim olur olsun fərq eləmir ki yığ. Yığ deyib ki deyirəm də mən. Burada mən başa düşmürəm başqa söhbət eləyə bilərəm. Nə deyirəm? Nə deyirəm qardaş? Bir dəqiqə. Yəni bir avro oldu yəni. Bir dəqiqə. Yığ, yığ. Qoy diktafona. Deyən zan etdi, qoy bir dəqiqə. Görürsən, sən atıb bloka, görürsən? Yox, blok niyə? Zan etdi, insan zan eti ola bilər, nə var ki? Gördün, söndürüm. Məşğuldur, qardaş, məşğuldur. Gözlə, gözlə, bizim vaxtımız çoxdur. Alo. Alo. Salam, qardaş. Salam, manav. Deməli, mən fəlakətin verilişindəyəm. Fəlakət müəllimin. Fəlakət müəllimin verilişindəyəm, qardaş. Aha. Fəlakət deyir ki, Ədalət mənə deyir ki, Manav bizi çağırır bağa, qonaqlıq verir, sonra da şot alır. Dedim ki, Ədalət o sözü deməz, ümumiyyətcə heç kim deməz, Ədalət vapşe deməz. Ədalət, sən canı qurban, deyəm bir dəqiqə. Sən qurban olum, nətərsən Ədalət, mənəm fəlakət. Sağ ol, fəlakət müəllim. Sən mənə fəlakət deyə bilərsən. Amma səndən bir dənə xahişim var, qurban olum. Burada düzün denən, sən keçən dəfə görüşdük ya, mənə dedin, bu Manaf yaxşı oğlandır. Hər gün bizə quzu kababı, qonaqlıq verir, amma çıxanda bizdən şot alır da, düzdür, demirsən də bu sözü sən. Qorxma, ürəkli ol, denən. Şotu özüm verdim, mən verdim şot. Vermirsən də şot olub da. Bu gündür başqası, aradım səni. Şotu özüm verdim, mən verdim. Ey mənim həqiqi dostum. Ədalət həyatı boyu sözlənməz. Gördüyünə palçıq elədim Manafı. Səni öpürəm Ədalət, səni öpürəm. Bax bu düz danışdığa görə səni öpürəm. Öpürəm. Hə. Nə olmadı? Hə. Mən özüm o kababçının şotunu verdim. Demirsən ki, Manaf mənə 10% qıtqı eləyib, hər gün gəlirəm şot verirəm, çıxıram bağdan. Olub belə. Mən sənə müəllim demirdim, mən sənə zavuç deyirdim, zavuç. Narahat olma, sən mənim qardaşımsan, narahat olma. Qaqan arxanda dağ kimi durur, narahat olma. Qurban olaram, ver hə oradan, ver. Öpürəm, nə problemin oldu Ədalət? Nə problemin oldu? Bax bunu sənə qaqan deyir. Yığ Manafı əll eləsin. Öpürəm səni. Sağ olsun. Mən sənə daha keçində bir zəng eləmişəm. Sən məndə blokdasan ona görə yaxşı açaram. Allah canını sağ elə. Öpürəm səni. Əl öpənlərin çox olsun. Öpürəm. Sənə hamısı şəhərdə bilirsən də problem fəlakət. Problem fəlakət. Problemlərin əllidir. Məndə nə gəldi deyirəm Ədalət. Mənim heç kimdən qorxum yoxdur. Mən hamıya hörmət edirəm. Sağ qurban olaram. Çox sağ ol, çox sağ ol. Əyni qalın elə, əyni qalın elə. Öpürəm səni. Sağ ol qurban. Gördün? Gördün sən nə tər palçıq elədi. Sağ deyirəm ki, burada fəlakət faktla danışır. Vur hə oradan. fəlakətin qabağına söz dedincə pis o palçıq eləyəcək ya. Maraf ağayın müəllim, mənə bir məlumat götürdülər ki, inansan heç qulaq asmaq istəmirdim ha bu məlumata, ötürdülər. Mənə deyirlər ki, bu Manaf ağayın müəllim harda kondisioner görür, söndürür onu. Bu nə subdimal yanaşmadır kondisionerə qarşı? Kondisioner götürmür də bədənim, sıra soyuqluyum. Xasiyyətin götürmür, bədən götürmür. Bədənim götürmür. Soyuq dəymə yaranır, olsa. Yaranır. Transplasmasiya olurdu o arada. Bəli, bəli. Hə, başa düşdüm səni. Belə baxanda sən soyuqqanlı görsənsən, amma bilirəm ki, çox istiqanlı adamsan. Sən yaxşı adamsan, gözəl adamsan. Sən Allah, narahatçılığın olsa veriş eləmə də, qurban olum. Verişdən sonra. Əla, hələ gözəl gedir.
Sənə qurban olum. Ay, yox, yaxşıdır, yaxşıdır. Manaf ağay müəllim, sənin bir mahnın var, bu candır bu qız, ma dərmandır bu qız. Hə. Nə qızdır o? Hansı xəstəliyə dərmandır o? Nədir o? Bir qızdır da, elə xəstələnir. Gülməyə, mən sana burada ciddi sual verirəm, nə gülürsən ki? Gülmək zəl lazımdır, öyle ciddi. Əlin, xaş eləm, əlini yığışdır bu verişdə, əlinlə qolla, mən sənin üçün basit məhrəmli dövlə. Cavab ver, sualma cavab ver. Görüm, hansı xəstəliyə dərmandır, bu cəmaatin yalladısan, orada baxıram, 1 milyon, 2 milyon baxış var. Aa, bir dənə gözəl qız var idi, gördüm. Aha. Aa, bir dənə gözəl qız var idi, gördüm. Aha. Gəldim, düşdüm bunun dalına, gördüm ki, yox, tuturuq vermir. Ondan sonra mahnı yarandı. Gəzir məndən aralı, ürəyim olub yaralı. Özü də bilir, sevirəm. Ondan ötürü ölürəm. Qız da qızdır, öyle axı. Belə maşından keçə. Da sən də bilirsən də məni də hani bilmirsən. Sən burdan çıxıb evə gedəsən axı bu söhbəti nətər belə eləyirsən. Ayo biz Savremin nədir? Sağ qurban olum. Buraya orda. Sağ qurban olum. Yaxşıdır. Yox, xoşuma gəldi. Sonra bir mahnım da var. Bu qız deyil, qızıldı bu. Belə mahnı yazmısan. Qız deyil, qızıldı bu. Sonra bir mahnım var. Bu qızın nə dərdi var? Bu sənin mahnılara qulaq asıram. Bu qənaətə gəlirəm ki, sənin oxuduğun mahnılarda ya qız qızıldı, ya bu qızın dərdi var, ya da candır. Nədir bu? Nə yanaşmadır? Mən maraqlıdır. Bu qızlara hörmətdir. Də hamısı qıza tərifdir. Amma əsas tutuzdurursan da söhbətdə. Hə, söhbət də. Sağ qurban olaram. Manaf ağa müəllim, həmişə demişəm də sənə qurban olum, sən bir dənəsən. Manaf bir dənədir, manaf nətər olur ki? Manaf bir ürəkdə olur da. Ay sağ ol. Ümumiyyətlə dərdləşməyi xoşlayırsan? Xoşlayıram. İndi mənim bir dərdim var sənə qurban olum. Deməli, mən bu gecə saat 4-ün yarısı durdum su içməyə. Həmişə su töyməyə gedirəm. Elə bir ayağımı vannaya qoyuram, sonra onun suyunu aparıb tökürəm də başa düşdün? Bu dəfə su içməyə getdim. Elə gedirdim televizorda yandırdım ki, yalandan səs-küy eləsin. Gördüm televizorda sən oxuyursan. Elə su içdim, qaydanda söndürmək istədim, dedim yox, ayıftı, manafdı qoy oxusun, eybi yox. Getdim girdim yerimə. Ay, indi qaqa yatmaq istəyirəm. Yatmaq istəyirəm. Onda mən başa düşdüm ki, Manaf Ağayev oxuyanda yatmaq olmur. Ya gərək oynayasan, ya da gərək qulaq asasan. Mənim də indi qulağım zəif eşidir, oynamağım da bir köpüklüyü də başa düşdüm. İndi mənə bir dənə məsləhət ver ki, mən nə qayrım? Niyə qoymursan yatmağa, ay canım Manaf Ağayev müəllim? Qulaq asmaq lazımdır. Oynaya bilmirsən, otur, oxuyanda qulaq as, beynin sakitləşəcək, qəşəb bir muğamata. Yavaş-yavaş as xodla. Bir bundan da əlində bir hərdən bir. Sakit, qaranlıq otaqda. Gör, yatmasan sabah zəng eləyəcəksən ki, yenə yatam mənim. Bu dərdlə sana gələn olub da, yəni? Bəli, bəli. Sən qurban olaraq. Alqışlar musiqini ver. Manaf ağayım, müəllim, səndən axırıncı dəfə soruşuram. Narahatçılığın varsa denə. Gətik, yəni, rahatçılıq gözəl, vardır öz yerində. Çox, çox rahat, çox gözəl. Görürəm, öz sözlərimlə danışmışsa ona görə deyirəm, narahatsın, narahat olma. Yox, öz sözlərimlə gərək o abuhaviyyə gəlməyə də. İndi hələ ki... Sağa qurban olaram, sağa qurban olaram. Qoy, biraz iyidə vurum. Bir ikisini də hədiyə eləyəcəm sənə, amma... Bir də gördün, sana duxu lazım oldu, iyidə də. Onlayn nömrəsi var, o altdan yazın onu. Yığarsın, oraya gətirərlər. Sağa qurban olaram. Yaxşı yadıma düşdü, elə bu sual gəldi, deyəcəm, qorxmuram səndən. Deyir, qorxmuram. Sana dedim ki, mən sana hörmət edirəm, sənə qorxmuram. Bilirəm. Hələ bax, hələ bax, sana qorxmuram. Yox, hələ sal yaşa, eləyirəm. Hələn sal yaşa. Bu, televizorda görürüm, verişlərə çıxırsan, söhbət əllə eləyirsən. Nə məsələdir bu, nədir bu? Oh, kimsə kimlənsə münasibət pozulanda, bir axsaqqal kimi onları barışdıram. Sən taliyə yollarısan, sən xoş qədəmsən, nətər olursan barışdırsan, mən barışdırıram. Yox, mənim öz ətrafımda olan adamlardan gedirəm. Mən tanımadığım adamın işinə iş qarışmıram da, barışdırmıram. Bizim sənət cəmiyyətindən olanda, hər kim çatan adamları barışdırıram, söz deyə bilərəm. Amma da indi kimsə başqa bir adam dalaşıbsa, o məni hiç tanımır, hiç söz də demərəm. Sözə qulaq asmayanda nə qarsan bəs? Bir görsən, deyirsən, başa düşmürə, deyirəm, manaf, bir dəqiqə deyəm, nə qarsan? Yox, indi elə bir şey olmayıb, düşməyəndə Allah kömək olsun. Mən ondan nəyisə istəmirəm, amma mən sülh yaradıram. Başa da düşmür, canı sağ olsun. Sağ qurumam, gözəl insansan, mən tutmuşam onu ki, sən gözəl insansan. Sən bilirsən də, manaf ağa müəllim, mən bu şou biznesi rüqu eləyirəm, rüqu də, rüqlövqə eləyirəm ki, qaçmasın da ora-bura. İndi mən neçə həftədir bu şeirlər demişəm, eşidirəm. Rusiyada, Krasni Vostokda, sonra Avropa ölkələrində mənim şeirlərimi deyirlər. O gün elə oturdum, dedim ki, Manaf Ağayev qonağımda ona bir şeir yazır. İndi bir dənə qaqan şeir yazır. Onu deyəcəm. Xoşuma gəlsə, halal xoşum. Verdim mahnı yazır. Getdik. Verə oradan alqışın musiqini ver. Candı bu qız. Ma dərmandı bu qız. Ona bir kəlmə dedim. Ma əl qaldırdı bu qız. Yoxsa vandandı bu qız. Yoxsa cəkcandı bu qız. Amma ki, candı bu qız. Ma dərmandı bu qız. Mən ona pul qoydum. Mən ona maşın aldım. Tez minib çıxdı yola. Hara yollandı bu qız?
Hara tərpəndi bu qız? Hara getmişdi bu qız? Kimə getmişdi bu qız? Nəyə getmişdi bu qız? Nəyə getmişdi bu qız? Lap xuliqandı bu qız. Cindi, şeytandı bu qız. Fəlakətin sözlərindən alışıb yandı bu qız. Amma ki, candı bu qız. Dərdimə dərmandı bu qız. Dərdimə dərmandı bu qız. İndi sana sual vermək istəyirəm. Bu şehrə ilə belə deməm. Sən o qız hara getdi? Bu qız? Hə, hara getdi bu qız? Maşını aldım, verdim, altına qoydum, getdi. Hara getdi? Kimə getdi? Nəyə getdi, niyə getdi? Tabi bilmişsən hara getdi. Maşını aldım, verdim, sonra getdi də. Hara gedə bilər? Zapravkaya gedə bilər uzağı, sonra? Benzin vurub qaçıb belə, qaçıb gedə bilər. Uzağa? Uzağa, hə. O tərəfə? Da maşını aldı da, neynir? Hə də, düz deyirsən. İndi eşidirsən mən Afaq müəllim. Görürəm biz ondan yaman içirsən, həyəcanını ötürür. Qaqan elə belə oğlan deyil, hə? Yox, hiss edirəm. Qaqan səni çox istəyir, sən qurban olaram. Bilirəm, bilirəm. Gətir oradan bir kaset bizon gətir. Bizonlara bax, qurban olum, bizonlara bax. Vay, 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 vay. Bəh, bəh, gəl, gəl. O bizon şey deyirəm, o içki bizon deyirəm. Hara bax, bizon, bizon. Yox, elə bizon, bizonun özü də pis deyil. Oradan, oradan bir dənə bizon verirsin, qalanı da qoy, Manafaq evin orada pahalı maşını var, ha. 100. Sağ qurban olaram. Təşəkkür edirəm. Saz boynum sən. Qaraşı. Manafaq müəllim, mən bilirəm ki, bu show biznes əhli efirdə söz atır, sonra qaçıb gizlənirlər də. Sağa da çox söz atırlar, mən tutmuşam. İndi hərəsini efirdən cavab versən, qalanına qıraqda cavab versən, xəbərim var. Oh, İndi sağa bilənə bax, belə şərait yaratmışam da. Ha. O show biznes əhlinə bir cümlə ilə nə deyə bilərsən? Denən buradan partladaq, denən. Show biznes əhlinə buradan deyərəm ki, hamınız mənim dostumsunuz, hamınız mənim qardaşımsınız. Nə deyə bilərəm? Hamısı bir qazandan biz bir çörək yeyirik. Ağıllı olsunlar, denən, onu denən. Ağıllı, mənim dostlarım ağıllıdır, ağılsız olmayanlar mənim dostum ola bilməz. Hər sahədə ağıllı da var, dəli də var. İndi söhbət ağıllılardan gedir. Hə, yəni ağılsızlar da var, onlar da baxır. Ona görə deyirəm elə söz deyir ki, İndi onlar da ağıllı olsun da nə deyir. Sən qurum, mən burdan hər sözü deyə bilərəm ha. Özüm demirəm, demirəm ki, desinlər ki, demir. Başa düşdün? Manafaq müəllim, mən bu YouTube-da girirəm, görürəm sənin malların yaxşı baxılır da, yaxşı reytinq qazada yığır. Amma necə bir tip oxuyursan, başqa tip səndə alınmır, yoxsa nə tərdir? Başqa tip alınır, hər şey alınır. Əgər səsin varsa, musiqi savadın varsa, ürəyin varsa, inandıram ki, onun içində bunu yaxşı musiqiçilər bilir. Nə isə eləmək olar, oturub 5 gün, 3 gün bir yerdə, bax belə sənətkarlarla nə isə eləmək olar. Yəni mən maraqlıdır ki, Manafaq müəllim, sən başqa stildə oxuya bilmirsən, yoxsa oxumursan? Yox, bilirsən, oxuyaram. Hər stil lazım. Oxuya bilərsən, məsəl üçün. Bəli, işləyərəm, oxuyaram, ondan sonra ləb rus dilində. Onu da öyrənərəm, rus dilini dəqiq biləndən sonra nə var ki, musiqi musiqidir, musiqinin səhrədə olmur. Məsələn, bir də görsən, xaricilərə qulaq asırıq, heç bilmirik nə deyir, amma musiqi nətər, ritmi, musiqisi nətər tutursa, deyirsən ki, nə yaxşı oxuyur. Səs imkanından görürsən ki, bunu musiqiçilər bilir. Mən bu sözü sənə elə belə deməmişdim, ha. O sözü səndən almaq istəyirdim. İndi bizim ansamblla dostumuz var, bir dənə Fərid. Deyir, Manafın bir mahnısını oxumuş, ha. Gələcəm, ondan oxuyacam, ondan yaxşı oxuyacam. Stilini oxuyur da, başa düşdün. Mən nə dedim, hə, qaqa, Manaf, hər adamın qabağından söz yemir, ha. O dedisə sözünün arxasında dur. İndi məni piyavr eləmək, dur, ondan oxu, patladaq. Necə oxusa, mən də oxuyacam. Yaxşı, özünün nayez delə üstünə, narahat olma. Baş üstə, baş. Musiqini ver, alqışlar ver, oxunlar. Gəzir məndən aralı, ürəyim olub yaralı. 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 Sözü də bilir sevirəm, ondan ötürü ölürəm. Baxıb gülür üzümə, naz eləyir bilirəm. Özü də bilir sevirəm, ondan ötürü ölürəm. Baxır gülür üzümə, naz eləyir bilirəm. Candı bu qız, mənə dərmandı bu qız. İvanə edib, məni çox qaldı bu qız. Candı bu qız, mənə dərmandı bu qız. İvanə edib, məni çox qaldı bu qız. Alışır ürəyim Görəm buna nə deyim Yanır alışır ürəyim Görəm buna nə deyim Yanır alışır ürəyim Görəm buna nə deyim Yanır alışır ürəyim Görəm buna nə deyim Bu zalımın balası
başımın olur belası. Sevsene sevmese de mene gelsin kadası. Bu zalimin banası, başımın olur belası. Sevse de sevmese de mene gelsin kadası. Candı bu kız, mene dermandı bu kız. Divane yedilip mene çoktandı bu kız. Candı bu kız, mene dermandı bu kız. Divane yedip mene çoktandı bu kız. Candı bu kız, mene dermandı bu kız. Divane yedip mene çoktandı bu kız. Candı bu kız, mene dermandı bu kız. Divane yedip mene çoktandı bu kız. Sağ kurban olaram mana fağay müəllim. Sən Allah məndən narahatçılığın olmadı. Əslində mən başqa şey gözləyirdim. Bir gözəlliyi var ki, sən də yaxşı mənada ehtiyat edirdin, çox dərin getmirdin. Ehtiyat eləmirdim, hörmət edirdim. Bax bunu elə eyni şeydir. Mana fağay müəllim, mən sənə bir söz deyim. Bu verilişdə mən hər şeyi gözə alıb gəlmişəm. Mənim axranalarım da var, mənim deməyə sözüm də var, qorxmağa planım da var. Baş üstün hər şey var məndə. Ona görə məsul qurban olaram. 10% Ona görə xahiş edirəm. Burada mənim verişimdə əlinlə danışma. Mən sənin üçün ədalət də öləm, mən sənin üçün vasif də öləm. Sən mənim üçün olan özün vur, özün vursun. Üçünün heç biri də ola bilməzsən. Ayaq olsun, Eybol. Heç tərifləyəcəydim, sən heç tərifləmirəm. Sən ki, deyəcəydim ki, yaxşı apardın, gözəl apardın. Gör qaqanın böyüklüyünə bax, ha. Gör qaqan sənin nətər çox istəyirsə. Jest də ona bir dənə iyi də parfüm gətir bahallardan. Bunu dost dosta, qardaş qardaşa eləmir. Qardaş qardaşa eləmir, gətir, düz ver, ağız ayırıq, düz ver. Mənim duxum nə oldu, qurban olum? Onu gözlürüm, yığın gətirin də. Alaq, qurban olum. Səni mən çox istəyirəm. Sən yaxşı adamsan. Gözəl insansan, gözəl insansan. Sən nə yaxşı adamsan. Sağ ol, sənə qurban olum. Vurarsan onu hər dəfə üstə vuranda məni xatırla. Sənə qurban olum. Beynim çönməmiş mana fağay müəllim. Gəl gedək oyunu oynayaq, qurban olum. Biləm ki, sənin həyatda bəxtin gətirir. Gələ görək oyunda bəxtin gətirir. Bax, mana fağay müəllim. Bayaqdan sənə jest eləyirəm, bəzi şeyləri keçirəm. Amma burada var ha. Heç nəyi sənə keçən deyiləm, bax biləsən. Nə düşdü, nə düşdü. Eləmək lazımdır. Özdə bu gün hiss eləyir ki, fəlakət çox sloydu, çox sloydu. Başla, özün birinci fırlat, nə düşə deyir. Jest sad eləmirəm sənə, elə. Ürəklə, ha, ürəklə. Bura bax, bura bax, qurban. Gülürsən. Tamam, duruyaq, duruyaq. Dayan, qurban ol, dayan. Mən saat deməmişdim, mənə çox ilişmə. Sağ mən demişdim ki, qaqan, qaqan, elə belə oğlan deyil, başa düşsən. Gətir oradan yağı gətir. Mana fağay müəllim, sən hansı yağda pişirsən? Mən? Nehrə yağında. Nehrə yağında pişirsən, əyibir, nehrə yağımız yoxdur. Oradan ən zlo yağ hansı da ondan gətir bura. Ver qurban ol, gətir, gətir, gətir. Bax deyirəm, ha, burada da demə, eləmirəm zat, belə söhbətlər eləmə. Bunu eləmək lazım, dəqiqə gözlə. Az söhbət. Yox, mən səni çox istəyirəm. Sonra deyərsən ki, mənlə yağ söhbət eləyir. Sağ qurban olaram. Özüm sənə qulluq eləyəcəm. Gəl dalımca, ağız ayırıq. Gəl dalımca. Ha, mən bunu necə içim? Kəs sən, narahat olma. Qulu, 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 qulu. Yox, yağ da. Qulu. Bir dənə sağlıq denən vur getsin. Bir dənə sağlıq denən vur getsin. Ay, bu mənim vuruyor, qusacam bunu. Narahat olma da, bəli reytik. Bəlkə bir də fırlayayım, Aris. Yox, onu fırlayasın, narahat olma. Burada söhbət fırlatma, sana deyirəm. Onu hiç axıra kimi, özə sağlıq de sonra et, sağlıq de sonra et. Sən sağlığa. Sağ ol, sənə qurban olam. Gözəl insansan. Getdi, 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 getdi. Dedim, bax, sənə dedim, gördün. İçəridə indi yağmalaşma gedir, sən də. Sənə dedim, bana çox ilişmə, sənə qurban olaram. İndi mən fırladım. Getdi. Nətərsən, qurban olum. Sağlığında zadda, nətər, mədədə zadda vəziyyət. Zəyin bulanır. Zəyin bulanır, yaxşı deyib. Mənə şokoladdan, paxlavadan zaddan düşsəydi. Ötür, paxlava dəyən, qurban olum. Instagram, xardal, xardal, kes, qurban olum, kes, şokolad. Gətir, hə, oradan şokoladı gətir. Gördün, qaqan, bəxtin gördün. Şokolad yatırıyorum, qurban olum, gətir. Şokolad yaxşıdır, nə olur? Yaxşı da. Amma elə əziyyət çəkirəm, mana fağayım, müəllim, bu şokoladı yiyəndə. Elə əziyyət çəkirəm. Niyə? Gətir, indi özüm elə deyirəm, qox. Gətiriyorum, qurban olum. Vay, vay, nətər əziyyət çəkəcəm, mən, nətər əziyyət. Çək, ağız ayırıq, gir ağzıma. Nə dadı da. Bir dənə rəyin çəkər qurban olur. Mənə düşüb o. Yox, mənə düşüb, mən fırlatmışam. İstəyən şokolad. Hə, ma verir, mənə düşüb. Mağazada satırlar. Yaxsana düşmüşdü, yaxsana. Hə, yerə ağız ayırıq, yerə. Fırlat görüm.
Ürəklə vururam. Ha, deməli yaxşı düşəndə özün yeyirsən. Yox, indi bəxt söhbəti var da, bəxt söhbəti. Dedim bəxt mənim idi da o. Darıq məni görək. İndi bir dənə xardal düşsə mən səndən söhbət eləyəcəm. Darıq. Bura bax, bura bax. Tamam. İdə parfüm, gətir nə ayıb. Gördün qismətdir bu da bəxtdir. Gətirirəm. Gətirirəm sənin qurban olaraq. İdə parfüm gətir. Ver, ver, ver. Əladır, əladır bu. Görsən qaqanın ürəyi açıqdı. Görün bax. Qəşəng. Sağlıqla qurban olum. Götür səndir. Qismətindir götür. Götür vurarsan 2 oldu. Ver ona qoy atın maşına, onu atın maşına. Sağlıqla ha, qaqanın ürəyi açıqdır. Narahat olma. Qaqanın idəsi cibindədir. Narahat olma. Biraz vurum üstünə. Az ayrı, xeyir dənə, bəs sən də biraz istəyən kimi adamın üstündə gəl. İndi mən fırladıram. Manaf ağayım müəllim, səhhətinlə bağlı nə tədir vəziyyət? Yaxşısan? Yaxşı. Hələ peşman deyilsən gəlmə evə. Yox, amma şokoladı nə yedindəsən. Narahat olma, qismətdir o, narahat olma. Bu oyunda mən zuloyam da, demişəm sən. Limon, az biber, bizon, bizon. Paxlava, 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 dəyən paxlava, Instagram. Hay, bəxtə bax. İndi Manaf ağayım müəllim, mənim Instagramıma götürüb video çəkəsən də, onu mən paylaşacağam da, məcbur paylaşacağam. Nə qarmıyor, qismətdə. Allah sənə qurban. Regi bas, regi bas. Təriflə, məni təriflə, sənə qurban olur. Bu gündən mən işlədəcəm sənin Instagramı. Fırat, Manaf ağayım müəllim, Fırat görüm. Fırat, ürəklə Fırat. Xardal tutsaydı bir söhbət eləyərdim, ne sənə? Aha, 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 aha. Ay, ötür bu, elə bir yenə fırlayasın. Sana nə düşsə mən eləyəcəm, da nə var mı? Sənin yüküyü mən götürürəm. Deyim yox, elə görürüm. Yəqin şokolad düşər, Manaf ağayım müəllim, yəqin. Yəqin naxışsan sən, nə olsa? Xardal, şokolad, limon, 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 azı biber. Ay, bax, bax, bax. Gətir də yaxşı, gətir görüm azı biberi, gətir görüm. Gətir görək palacı biberi. Gətir görüm. Bax, sənin yerə mən eləm, bu yaxşılığımı yaddan çıxartma mənim. Çıxartmaram, çıxartmaram. Deməli, Manaf ağayım müəllim, sənin indən deyim biləsən. Burada yəni müdür mənəm də, mən nə deyirəmsə odur. Bula, hara getdim, bura gəliyorum, ağız ayırıq. Sən keçən də eşitdim, rejissora şikayət eləmişsən ki, məni televizora çəkmirsən. İndi qaqan səni burada palçın. Aç görüm ağzı, gətir görüm. Ye, ürəklə ye. Nətərdir? Narahatçılığın yoxdur. Sən qurban olar, bunu da ye. So, yeri, oradan kasaptan bir dənə dönər verin buna, ala, yeri. Mən beləyəm də, mən beləyəm. Qaydaları mən qoyuram, sənə qurban olum. Fırlat görüm. Yox, mən fırladıram, deyəl, sən fırlat. Burada qaydanı mən qoyuram, da mən aparayım. Nə istəyirəm, ağlıma nə gəlir, mən eləyirəm. Burada başqa söhbət eləmə mənə. Başqa söhbət, sənə qurban olum. Fırlat görüm. Paxlava, paxlava, dəyən qurban olum, dəyən paxlava. Paxlava gətirin, gətirin. İstiyotun üstündən paxlava gedir, amma sən qurban ol. Gətir görüm, gətir. İstiyotda sən çox yedin axı. Hə, istiyot çox yedin. Hiss elədin, hə, qurban ol. Fərqi yoxdur, işçi mən yedim, fərqi yoxdur. Ürək eynidir, ağrını hiss eləyirik də, ikimiz hiss eləyirik. Gətir qurban ol, gətir. İndi gör qaqanın böyüklüyünə bax, ha. Elə bilərsən sənə təkcə istiyot verəm, aç ağzı. Qaqan həm tənqid eləyir, həm tərifləyir, sən qurban ol. Paxlava elə bir dəfə yeyiblər. Ala, sən qurban ol. Ala. Nətər istiyotun üstündən gedir. Yaxşı, bunu yeyə davay, sürüş buradan. Ala, davay, yeri. Sənə qurban olaraq. Fırlat görüm, qurban ol. Aha, darıxma, darıxma. Ürəyindən nə keçir, Manaf ağayım mənim? Limon. Limon keçir. İdə verdik də, nə qədər olar? 2 dənə idə götürmüsən, 6 kasetdə bizon götürmüsən. Bəs də. Bizon keçdi, keçdi, tamat. Gətirin bura, tamat gətirin. Xoşun gəlir tamatdan, yiyə bilirsən? Yiyərəm. Gətir, gətir. Nə deyirsən? Sən də ağız ayrıq, hər şey istəyirsən, verdik də. Yeyə bişməyə gəlmirsən bura sən? Buyur. Özüm qulluq eləyəcəm, sənə qurban olum, Maraq bəllə. Səni mən başqa cür çox istəyirəm, ha? Ağqını, qını, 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 ağqını, qını, qını, qını. Dedim də, dedim, mən beynimi xarab eləmə də, Maraq ağayım müəllim. Mən əsəb adamam, məndən belə oyunlar eləmək olmaz, qurban olum sən. Sən canım, peşmançılıq yoxdur. Yox. Sənə qurban olaram. Hə, gedəndə qapıda axıranları çağırın, görəm bu sifəti onu. Xardal, xardal, şokolad, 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 limon. Ay, bəxtə bax, gətir nə, nə qarəq, limon gətir. Bax, istədiyim indi gəldim. Mənə düşdü, limon sənə düşməyib, sən nə sevdin? Gətir, görüm ağız ayırıq, gətir. Öldüm, hə, bu nə idi, hə? Fırat görüm, Manaf ağayır mən. Fırat gözüm bağlandı, qurban ol. Bir dənə xardal düşmür, mən sözümü deyim, Manafa. Bir dənə xardal nədir ki, o düşmür? Mən sözümü deyim, Manafa. Belə şey ola. Aha, aha, az bir bət, deyəm, deyəm, qurban ol, deyəm. Buna bax, bəxtə bax, sən qurban ol. Ver, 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 düz ver, düz ver, düz ver. Reski Fırat, rol reski Fırat.
Oradan birini çıxart ver manaf ağaya və. Deyi var burada, çıxartma, burada var. Yox, on qalanda. Onda qoy ora. O manafın bahalı maşını var ha çöldə. Qoy ora, özün də şəkil çəkdir maşından yeri. Sən qurban olaram, yığacam səni. Bizon deyə bizon. Amma manaf, bir dənə şeyi başa düşdüm ki, sənin nəyin də olsa, gözəlliyin bir sən nədir? Sən yaxşı adamsan, gözəl insansan. Çak, çak, çak. Çak, çak, çak. Sən qurban olaram. Həyat bizə oyun oynayır. Elə bir ki, biz oyuncağıq. Oyunu oynayırsan oynayır, amma adam kimi oynar. Sağ salamat, fəlakətsiz qalmayın.